Tanırdın çok sağ adı. Olun. Uğurlar inşallah. Teşekkür ederim. Daha da güzel müzikler ifa eylesin. Sağ olun. Tanırdın. Hayır, birinci sefer görürüm İndi ama tanıdık. Dostluğumuz maşallah, möhkem olar inşallah. Aktif hanımdı. Sahnede onu da doğrudan da İncesənət Üniversitesi'nin bitirmeyenden ileri gelir. İnşallah uğurlu olsun. Ve dostlar, olsun. İndi Eldənizin peşelerini seçəcəyik. Görək hansı peşədə özünü görür. Ümumiyyətlə, xanəndə olmasaydın nə olardı? Göstər. Alverçi. Doğrudan. Ticaretçi, valla. Maşın alan. Xeyr, xeyr, maşın yok. Maşına xəbər. Mən işləmişəm də o vaxtı. 92-ci ildə, 93-də işləmişəm mən. Nə, kartof alıb satırdın? Yo, yo. Təzə bazarda alver eləmişəm. Nə məsələn? Mənim üçün maraqlıdır. Ətir satmışam, salfetka, qreçka, mağazində işləmişəm. O, bunları bilmirdin. Sonradan başladın, ha? Sonradan başladın deyəndə qreçka uyğun gəlmədi, redaktor demişkən. Deyir, ətir hara, qreçka hara. Əvvəl ətir satıb, sonra qreçka. Əvvəl ətir satmışam, sonra yavaş yavaş. Suallar ilə deyir, nə? Ticarətimi böyütmüşəm də. Amma gördün. Yəni o vaxtı bildiyiniz kimi məcburi köçkünlük həyatı idi. Yəni biz amma mən uşaqlıqdan oxuyurdum. Gəldik, düşdük bura yaşamaq üçün, dolanmaq üçün, ayaqda durmaq üçün. Bəli, ayaqda durmaq üçün çörək pulu qazanmaq lazım idi. Kişi xeylaq ümumiyyətlə hər şeyi etməlidir. Daşdan pul çıxartmalıdır. Dostlar, gəlin baxaq. Leyla Faik kızı görək hansı peşədə Eldəniz qardaşımızı yaraşdırıb. Bax elə, sən gərək banan sataydın. Sonra? Aha. Satış məsləhətçisi. Oteldə? Reception. Sonra? Bu ən müqəddəs bir peşədir, həkimlik. Ürək həkim olardın. Mənim nəslimdə çox həkimlər var, çox yəni tanınmış həkimlər var. Sonra? Bu da usta, santexnik. Baltar yan ustası. Elə bizə qab yan xarab olub, bizəm onu düzəldərəm. Bu nədir? Bu da gül satır, gül. Gül satan. Gül satan oğlan. Botanik deyək də. Sonra? Bunların hansını seçirsən? Hansı xoşuma gəldi? Xoşuma doktorluq gəldi, həkimlik. Məncə də. Bir də göstərək bu. Doğrudan da yaraşır. Nə üzrə həkim olardı? Sizə mən deyim ki, tibb universitetində Diş kafedrasının yaradıcılarından biri mənim daim olub, atamın dayısı olub, Əziz Xalafov, bizim rəhmətli milli qəhrəman Salatın Əskərovanın atası, mənim atamın dayısıdır. O kafedranı Əziz daim yaradıcılarından olub. Plus mənim rəhmətli Rafael əmim diş həkimi idi. Hamısı həkimi idi. Bəli, sonra mamam oğlu da, bibim oğlu diş həkimi idi. Plus mənim elə Əziz daim... Siz də mamam oğlu deyirsiniz, bibiyə. Əziz daimın qızı Zümrüt... Da sən də həkim oluydun da, qardaş? Zümrüt xanım da diş həkimi idi, bu dəqiqədə çalışır. Yəni, bizdə diş həkimləri çoxdur. Aydındır.